Bugünkü mövzumuz hərəkət və oxşarlıqdır. Birinci hərəkət hissəsindən başlayaq. Hərəkət bizdə nöqtələrin simmetrik köçürməsidir. Simmetrik köçürmə sizdə həm müstəvidə ola bilər, həm də fəzada ola bilər. Birinci müstəvi hissəsindən danışaq. Müstəvi hissəsində nöqtənin iki koordinatı olur. Məsələn, A, X, Y nöqtəsi. Deməli, A' nöqtəsinə keçir, X oxuna nəzərən deyək. Hansı oxun adını çəkirsinizsə, həmin ox işarəsini saxlayır, digər isə işarəsinin əksinə dəyişir. Məsələn, X oxuna nəzərən deyirəmsə, X işarəsini saxlayacaq, Y işarəsinin əksinə dəyişəcək. Məsələn, Y oxuna nəzərən deyirəmsə, Y işarəsini saxlayacaq, X işarəsinin əksinə dəyişəcək. Koordinat başlanğıcında nəzərən simmetriyada isə nöqtələrin hər ikisi işarəsinin əksinə dəyişir. Yəni olacaq bizdə -x, -y nöqtəsi. Daha sonra y bərabərdir x düz xəttinə nəzərən simmetriyada nöqtələrin yeri dəyişir. Yəni olacaq bizdə yx nöqtəsi. Y bərabərdir -x nöqtəsinə nəzərən simmetriyada isə nöqtələrin həm yeri dəyişir, həm də işarəsi əksinə dəyişir. Yəni -y, -x nöqtəsi olur. İndi danışaq. X bərabərdir A düz xəttinə nəzərən, Y bərabərdir B düz xəttinə nəzərən köçürmədə. Bunlarda necə olur? Sadəcə X bərabərdir A-ya nəzərən köçürürsünüzsə, onda Y olduğu kimi qalacaq. X isə olacaq 2A çıxılsın X. Olacaq bu formada. Y bərabərdir B-yə nəzərən köçürürsünüzsə, X olduğu kimi qalacaq. Y olacaq 2B çıxılsın Y. Bəs bunlar hardan alınır? Məsələn, bir nöqtə verirəm. X, Y nöqtəsi. Onu AB-yə nəzərən köçürürəm A, X ştrix, Y ştrixə. İndi qulaq asın mənə. İndi bu AB-yə nəzərən köçürdüyümə görə bu AB bunun simmetriyasıdır. Simmetriya da tən orta deməkdir. Yəni qatlayanda üst-üstə düşsün. Tən ortanı da tapmaq üçün X ilə X ştrixi toplayıb 2-yə bölməliyim. Onda A-nı alacağam. Y ilə Y ştrixi toplayıb 2-yə böləndə də B-ni alacağam. Onda X ştrix olacaq 2A çıxılsın X, Y ştrix olacaq 2B çıxılsın Y. Yəni tamamilə buradan alınan düsturlardır. Bir də var bizdə fəzada köçürmə. Fəzada sizdə 3 dənə koordinat olacaq. X, Y, Z koordinatı. Deməli, X-ə nəzərən köçürürsünüzsə, X qalır, digərləri işarəsinin əksinə dəyişir. Y-ə nəzərən köçürürsünüzsə, Y qalır, digərləri işarəsinin əksinə dəyişir. Z-ə nəzərən köçürürsünüzsə, Z qalır, digərləri işarəsinin əksinə dəyişir. Məsələn, desəm ki, X, Y, onda X, Y qalacaq, Z işarəsinin əksinə dəyişəcək. Desəm ki, Y, Z, Y, Z olduğu kimi qalacaq, X işarəsinin əksinə dəyişəcək. Desəm ki, X, Z, X, Z olduğu kimi qalacaq, Y işarəsinin əksinə dəyişəcək. Bir də koordinat başlanğıcı. Koordinat başlanğıcına nəzərən olanda nöqtənin üçü də işarəsini əksinə dəyişir. Bu da oldu sizdə fəzada köçürmə. İndi hərəkət hissəsində daha nə var bizdə? Paralel köçürmə. Paralel köçürmənin düsturları var. X ştrix bərabər olur X üstəgəl A-ya, Y ştrix bərabər olur Y üstəgəl B-yə. Amma düsturdan daha çox misal üzərində izah edeyim, elə daha rahat başa düşəcəyik. Məsələn, deyirəm ki, A 2-5 nöqtəsi köçür B tutaq 3-7 nöqtəsinə. Deyirəm, eyni paralel köçürmədə M tutaq 9-3 nöqtəsi hansı nöqtəyə köçər? Necə baxırsınız? Birinci koordinat 2 imiş, olub 3. Yəni 1 vahid artıb. İkinci koordinat 5 imiş, olub 7. Yəni 2 vahid artıb. Eyni köçürmə ilə birinci koordinat 1 vahid artmalıdır, olmalıdır 9-dursa 10. İkinci koordinatda 2 vahid artmalıdır, 3-dürsə olacaq bizdə 5. Yəni paralel köçürmənin ən rahat üsulu budur. Bir də sizi çaşdırıb deyə bilər ki, hansı nöqtə filan nöqtəyə keçir? İndi ona da aid misal deyək. Məsələn, A olsun 3, 4, köçsün B 7, 9-a. Sonra M olsun tutaq 4, 5. Yox, belə deməyək. Deyək ki, hansı nöqtə M nöqtəsinə köçür?
belə bir nöqtə qoyaq. M olsun 3, 7 məsələn. Deyək ki, hansı nöqtə M3, 7-yə köçür. Onda necə olacaq? Birinci koordinat 4 vahid böyüyüb olub 7. Deməli, siz 3-dən 4 vahid çıxacaqsınız. Olacaq -1. Deməli, -1 4 vahid böyüyüb olub 3. Digəri 4 imiş olub 9. Yəni 5 vahid artıb. Onda 7-dən də 5 çıxacaqsınız, alacaqsınız 2. Bu nə zaman olur? Desək ki, hansı nöqtə M nöqtəsinə köçüb. Onda əksinə baxırsınız misala. Bir də hərəkət hissəsində əsas danışmaq istədiyim nədir? Simmetriya oxu və ya simmetriya mərkəzi. Simmetriya oxu nədir? Tutaq ki, AB parçası götürürəm. Bunun tən ortasından bir dənə tutaq A düz xəttə keçirirəm. Bu A düz xətti AB parçasının simmetriya oxudur. Çünki tən ortadan keçib. Yəni A düz xəttinə nəzərən AB ni qatlasaq, aynən B nöqtələri üst-üstə düşəcək. İndi simmetriya oxları fiqurlarda necə olur? Məsələn, bərabər yanlı üçbucağın bir dənə simmetriya oxu var. Bərabər tərəfli üçbucağın 3 simmetriya oxu var. Çevrənin sonsuz sayda simmetriya oxu var. Kvadratın 4 dənə simmetriya oxu var. Rombun 2 dənə simmetriya oxu var. Düzbucaqlının 2 dənə simmetriya oxu var. Məsələn, paralelogramda simmetriya oxu yoxdur. Niyə? Çünki paralelogramı nə belə qatlayanda üst-üstə düşmür, çarpazına gedir. Nə belə qatlayanda üst-üstə düşmür, nə belə qatlayanda, nə belə qatlayanda, yəni heç cür üst-üstə qatlayanda onun üzləri üst-üstə düşməyəcək. Amma məsələn, tutaq ki, düzbucaqlı. Siz bunu tən ortadan belə qatlasanız, o formada üst-üstə düşəcək. Amma paralelogramın simmetriya mərkəzi var. Simmetriya mərkəzi nədir? Məsələn, tutaq ki, A nöqtəsi ilə C nöqtəsi bu nöqtəyə nəzərən simmetriklər, yəni eyni məsafədə yerləşiblər. Deməli, bu nöqtə A və C nöqtələrinin simmetriya mərkəzidir. Hər hansı bir iki nöqtənin simmetrik olduğu nöqtə onun adlanır simmetriya mərkəzi. İndi oxşarlıqdan danışaq. Hər hansı fiqurun oxşar olması üçün əsas şərt onun bucaqlarının eyni olub və ya tərəflərinin mütənasib olmağıdır. Məsələn, tutaq ki, alfa, beta, qamma deyirəm. Eyni zamanda başqa bir üçbucaq çəkib alfa, beta, qamma deyirəmsə, onda bu üçbucaqlar bir-birinə oxşardır. Oxşar üçbucaqlarda uyğun tərəflər nisbəti, perimetrlər nisbəti, radiuslar nisbəti, tən bölənlər, medianlar, hündürlüklər, perimetrlər, üçbucaqla bağlı ağlınıza nə gəlirsə, hamısı bir-birinə bərabərdir nisbəti. Yeganə sahələr nisbətidir ki, digər nisbətlərin kvadratına bərabərdir. Yəni belə deyək, tutaq tən bölənlər nisbəti k-dırsa, sahələr nisbəti olacaq bunun kvadratı. Yəni k kvadratına bərabər olacaq. K da sizdə adlanır oxşarlıq əmsalı. İstənilən iki fiqurun bucaqları eynidirsə, məsələn, tutaq kvadratların bucaqları zaten bilirsiniz ki, eynidir. Onda bu fiqurlar oxşardır. Belə deyək, bütün düzgün çoxbucaqlılar öz aralarında bir-birlərinə oxşardılar. Məsələn, düzgün üçbucaqlar, yəni bərabər tərəfli üçbucaqlar, düzgün dördbucaqlı deyəndə kvadrat və yaxud da ki, tutaq ki, düzgün altıbucaqlılar bir-birlərinə oxşardılar. Oxşar olduqlarına görə tərəflər nisbətlərini eyni götürürsünüz. Bir də var sizdə oxşarlıqda homotetiya. Homotetiya sizdə necə olur? Bir fiqur arasında homotetiya olur. Məsələn, deyək ki, K bərabər 2 əmsallı homotetiyada ABC üçbucağı A1, B1, C1 üçbucağına keçir. Bu deməkdir ki, ABC-nin tərəfləri 2 dəfə böyüyür, alınır A1, B1, C1 üçbucağı. Məsələn, tutaq ABC-nin tərəfi 5-dirsə, A1, B1, C1-in tərəfi 2 dəfə böyük, yəni 10 götürəcəksiniz. Bir də nöqtələr arası homotetiya var. Orada mərkəz məsələsi söhbətə daxil olur. Məsələn, desək ki, mərkəz koordinat başlanğıcındadır. Bu bunun sadə tipidir. Yəni, o necə olacaq? Əgər mərkəz koordinat başlanğıcındadırsa, onda sizə nöqtəni verirəm. A, məsələn, 2, 5. Deyirəmsə, A ştrixə keçsin. K bərabərdir 3 əmsallı homotetiyada. Mərkəz koordinat başlanğıcındadırsa, tək onda onu vurursunuz 3-ə. 2-ni 3-ə vurursunuz 6. 5-i 3-ə vurursunuz, olacaq 15. Amma mərkəz hər hansı bir nöqtə olanda, məsələn, tutaq O nöqtəsi deyirəm. 1, 2, 3. Deyirəm A, 2, 5, 7 nöqtəsi K bərabərdir 3 əmsallı homotetiyada A' nöqtəsinə keçir. A' nöqtəsinin koordinatlarını tapın. Onda o necə olacaq sizdə? Deməli, O, A' bərabər olacaq 3 O, A-ya.
İndi aştırığın koordinatlarını bilmirsiniz. Aştırığın koordinatlarına deyirsiniz x ştrix, y ştrix, z ştrix. O aştırığı tapırsınızsa x ştrixdən çıxırsınız 1-i. Yazıram x ştrix çıx 1. Y ştrixdən çıxırsınız 2-ni. Sondan başlanğıcı. Oy. Bir də z ştrixdən çıxırsınız 3-ü. Sondan başlanğıcı. Bu oldu o aştırığın koordinatları. O A'nın koordinatlarını tapanda yenə sondan başlanğıcı 2-dən çıxıram 1-i. Olacaq 1. 3-ə vuracam 3. 5-dən çıxacam 2-ni 3. 3-ə vuracam 9. 7-dən çıxacam 3-ü 4. 4-ü 3-ə vuracam 12. İndi neysiz? X ştrixi 3-ə bərabərsiz. X ştrix olacaq 4. X ştrix çıx 1-i. Y ştrix çıx 2-ni 9-a bərabərsiz. Y ştrix olacaq 11. Z ştrix çıx 3-ü 12-ə bərabərsiz. Z ştrix olacaq 15. Bu da oldu sizdə homotetiya. Oxşarlıq bu qədər.